Ala Hazretin emriyle 2. Libidyanski batalyonun komandanlığı size tapşırılır. Batalyonun yarıdan çoku cezalanmış matroslardır. Biz onları imperiyanın cenubunda sakit ve dinç bir yerde Zakatala'da yerleştirmeye karar almışız. Azerbaycan'da uzak ve sakit Zakatala adlı bir şehir var. Koşunun kabağında durmak olar. Onlar Zakatali'ye gidirler. Kiyev'i öldürmeseydin bunlar da olmazdı. Niye sen korkuya düşmüşsün? Ona bak, hamısı tüfəhlidir. Gördüler, ederdiler. Ha, garibə karşılayırlar. Kardeşler, diyesen bizi dünyanın lap o başına getiriblər axı. Uruz, senin tüfenginde nize ne için yok? Nize? Görürsen, hiç çakmağı da yoktur. Böyle bir değenekle ancak uzun kulak kötü eylemeyi olar. Senin adın nedir? Teymur. Teymur? Senki soldat. Ben soldat değilim, matrosam. Başa düştün, matros. Matros. Adım da Victor'dır. Victor. Aha.
götür sarı. Aa! Narahat olma, yine varımdır. Ben burada duhanda işleyirim. Adım da Rozlidir. Kalk, kalk, tez ol! İşiniz ağırdır. Çok oldukça. Tez, tez, yubanma! Kareye götürün. Kalk! Burası senin için göğerte değil ha! Eyledir ki var canım. Saldat gerek çoksa eyle işlesin. Yoksa seni gönderirem şey temizlemeye, siz de ona nece diller? Hayal yolu canım. Belli belli ora! Yeri yeri, sen! Gel gel! Bari. Doğrudan da dünyanın laf ahırına gelip çıkmışız. Ancak birce çıkış yolu var. Öldürmek. Dobrovolsk'ın öldürmek ve kaçmak. Göz işlediğice kaçmak. Sakla! Ne var, ne oldu? Gösterin görüm neyiniz var. Sen lütün birisi senmiş ki. Ne hal yere atıyordum. Bu nedir? Kağıt çuvazı doldurmuşsan konfet kutusuna yanıncan gezdirirsen. Diyesen senin başın biraz... Kalk! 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 Hee, mene de öyle bu kalça lazımdır. Sür! Sür! Aldığımız axırıncı səhih məlumata görə, batalyonda partiya özəyinin başçısı matros Viktor Alekseyevin özüdür. Daz ləqəbli. Daz! Oğlunuza deyin ki, artıq əsik danışmasın, Daz matros deyib çağırsın. Yaxşı. Bura baxay o. Al bunu tez burasını dik, qonaq tələsir, tez ol. Usta, o kitapçanı şəxsən Alekseyevin özünə çatdırmaq lazımdır. Arxayın ol canı. Abala, qurtardın? Bəli. Ay, çox sağ ol, sağ ol. Sən lab əməlli başlı ustasan ki. Qoy buradakı işlərimizi qurtaraq, səni Bakıya aparacağam. Böyük şəhərə, dənizi görərsən. Mənim işlətim hazırdır. Bu dəqiqə hazır olar, əyləşin. Usta, nəyə dediniz sığorta edək? Dükkanı, tikiş maşınını, sonra daha nəyi? Məni də, oğlumu da sığorta elə getsin. Ay, sağ ol.
Mən onları şəhərə girəndə gördüm. Yorulub əldən düşmüşdülər. Ancaq yenə də məğrur idilər. O matrosların arasında bizə yaxın olan adamlar var. Sağ olun. Onlardan biri Viktor Alekseyevdir. Ha, ona daz matrosu deyirlər. Onlara bəzi şeylər ötürməliyik. Ancaq bunu necə edək? Çünki onları qaladan buraxmırlar. Mən istərdim sizə kömək edim. Ancaq... Hə? Mən bilən siz vilayət nəşənliyin qızına hər gün dərs verirsiniz. Siz bu ailə ilə yaxınsınız? Bəli. Kalpakovlar məni kübar bir qadın hesab edirlər. Hörmətlə evlərinə dəvət edirlər. Bugün Podpolkovnik Dobrovolskinin şərəfinə düzəldilmiş ziyafətə dəvət olunmuşam. Kalpakovlar əriniz barədə heç bir şey bilmir? Ancaq onu bilirlər ki, o Peterburq İmperator Universitetini bitirmiş və uzaq şərqdə elmi ekspedisiyaların birində ölmüşdür. Əgər Kalpakov ərimin bolşevik olduğunu və sürgündə öldüyünü bilsəydi, çətin ki, onların evinə ayaq basa biləydim. Hər halda siz çox ehtiyatlı olmalısınız. Sağ ol, kızım. Hoş geldiniz. Xudafiz. Siz sığorta vərəqələrinizi burada qoyub gedə bilərsiniz. Arxayın olun ki, heç bir şey olmaz. Xavər xanım, mənim sənətim adamların həyatını sığorta etməkdir. Təhlükədə qoymaq deyil. Bəli, sığorta etməkdir, ustadım. Usta Yusuf bunu yaxşı bilir. Görürəm, dostlar, siz çox nikbinsiz. Heç ağlım kəsmir bu dağlarda bizə. Kömək əlini uzadan bir aran tapılsın. Yaxşısı budur, qayda qanuna tabi olaq və tezliklə evimizə qayıdaq. Evimizə qayıdaq. Heyf ki, tüfəngimin çaxmağı yoxdur. Yoxsa Dobrovolski göstərərdim ki, qayda qanun necə olar? Sən yenə başladın, yaxşı ki, silahın yoxdur. Yoxsa planlarımızı pozardın, özün də dar ağacından asılı qalardın. Dar ağacı. Bəli, bəli. Viktor haqlıdır. Şərə şərlə cavab vermək olmaz, Stepan. Əvvəla mən heç elə demək istəmirdim. Qrişa, birdən sən nədir o? Talstoyçulardan olarsan. Sən nə danışırsan, Viktor? Sakin. Söhbəti tez qurtarın, vaxtdır! Yatın, tez vaxtdır, yatın, tez ol! Axşamlar yığışıb əyləşirik. Əlbəttə, söhbət eləməli o qədər də bir şey yoxdur. Hər gün bir-birinin sifətini görmək adamı yorur. Ancaq kart xilas edir, vint. Tabolski qubernatorunun bu böyük kəşfi köməyimizə çatır. Paşa düşürəm sizi. Şikayətlənməyə haqqımız yoxdur, pis keçinmirik. Yüksək maaş, yüksək mənsəb, hər şey öz yerindədir. Cənablar, Xavər xanım buyurmuşdur. O kimdir? Oo, bu kübar bir qadındır. Xanım Mamedbekova, şəhərimizin yaraşığı. Bundan əlavə gözəl piyanoçudur. Gedək sizi onunla tanış edim. Amma siz gecikmişsiniz, buna görə də sizi şampanskiyə cərim etmək lazımdır. Xahiş edirik, bizə bir şey çalarsınız. Xahiş edirik! Xanım xanım, xahiş edirik, çalınız. Yaxşı. Rica edirik. Axşamınız xeyir, xanım. Axşamınız xeyir. Podpolkovnik Dobrovolski, buyurun, tanış olun. Xavər xanım, indi bizim üçün çalacaq. Oo, çox gözəl, xahiş edirik. Xahiş edirik. Cənablar. Nə çalım, cənablar? Ürəyiniz nə istəyirsə? Thank you.
Beethoven ne hibedir? Başa düşmedim. Uçkar bir yerde böyle bir Türk kadını. Çok garibedir. Demek istiyorsunuz ki böyle bir giyimde? Yok. Özür istiyorum madam, Patpolkovnik'i aparmalıyım. Buyurun. Siz devam edin, hahiş ederim. Hahiş ederim, hahiş ederim, Havar Hanım, devam edin siz. Günlerimiz böyle geçir. Burada her şey dinç ve sakittir. Evet. Ancak sehv etmiremse bu sakit ve dinç yerde sizden kabakçı eyalet reisi öz yatağında öldürülüb. Bəli, bəli. Böyle bir hadise baş vermişti. Ancak indi böyle şeyler baş verebilmez. Bütün eyaleti möhkəm cilovlamışam. Bu şehirde hiç vaxt matros olmayıb. Cemaat heyecan içindedir. Kaçaklar daha korkuludur. Niye ki? Bəs Kukiyev'in öldürülmesini unutmuşsunuz. O intikam almıştır. Budur çattık. Siz burada yaşıyorsunuz? Güman edirsiniz ki ben milyoner kızıyam. Yok. Evi sahmana salmak lazımdır. Ancak tekem. Boş şeydir. Belə evi təmir etmək çətin deyil. Mənim ixtiyarımda yüzlərlə cəzalandırılmış matroslar var. Hər şeyi bacarırlar. İcazə versəniz, onları sabah göndərərəm, təmin edərlər. İltifatınıza qarşı çox minnətdaram. Sağ olun. Söyleyin, sizin batalyonda Alexey familyalı bir matros var mı? Siz onu hardan tanıyırsınız? Ben onu tanımıram, ancak erim onun kardeşiyle bir yerde dənizçi oldu. Axı, ben hiç eşitmemişim ki onun kardeşi var. Deyirsiniz ki, yoktur? Ha, Stepan, tut. Hanım maralanır ki, bizim batalyonda Alexey familyalı adam var mı? Alexey? Alexey o kadardır ki, çok yayılmış familyalı. Özü de Daz'dır. Daz? Bizim batalyonda Daz kim ola, ha? Bir nefer koca onunla maraqlanır. Ona goz göndermek istiyor. Goz? Allah mene qanım olsun, eğer bir şey başa düştümse. Stepan, sen necə? Başa düştün? Başa düştüm. Diyesen bu akşam yağlı goz şorbası olacak. Bu nedir? Hı? Böyle de çörek olar? Gör bize neyi bizdirirler. Ağaç saklayıp diş çökürmeyin. Bu palçıkla bizi kırmak istiyorlar. Silah lazımdır, silah. Paçam için de kurdulu et, buradaysa çöreğe vezne palçı. Bizi susturabilmezler. Yeter! Aa, gel, gel, gel. Gel, çocuklar oraya gelmiyor. Gel, gel, gösteriyor. Bize içeri getir. Görün, gidin, gidin. Sakla, sakla. Bu nedir? Cenab-ı Feldfeber. Yine bu yırtık çekmelerle ayak duyacağız, ha? Ben ne çekmeci, ne de intendantam. Tez təlimə çıkın. Baş üstü, al. Al! Al! Al da! Biliyor musun? Buyurun, təlimə çıkın. Uşaklar, çekmeleri çıkardın. Çekmeleri çıkardın.
Ali Həzrət, mən onlara deyirəm təlimə çıxın, onlar mənə yumruq göstərirlər. Familiyam? Ramanovdur Ali Həzrət. Ona çəkmədə verin. Bıraxılış vərəqəsi də. Matros! Öldürəcəyəm. Səni öldürəcəyəm. Hamısının formasını dəyişdirib, soldat forması geyindirin. Ayrındır! Ala! Benim komandamı dinle! Döyüşe! Kol yukarı! Bir de! Döyüşe! Kol yukarı! Olmadı! Meşgul olun! Boş üstü canafı fevel! Harekat! Harekat! Benim komandamı dinle! Kaylet Beysi'ni al! Bir, iki! Kol aşağı! Olmadı! Bir de! Feysini al, bir! Aşağı, aşağı! Ne? Olmadı! Bir, iki! Bir, iki! Sarın, sarın! Sarın! Pezo! Ha, niye oturmuşsan? Görürsen de cenab profesör. Ged özü de çekme telebele. Geç vererler. Telebele. Praporşik! Bura gelin! Eşidirəm Ali Həzrət! Tatar üreğinden soldatlık geçir! Belki kayda kanunu unutmuşsam! Cezalanmış matroslarla ne pıçıldaşırsam! Bağışlayın cənab! Onun çəkmələri... Çəkmələri! Çəkmələri! Ayaq yalın qop! Aydındır mı? Aydındır Ali Həzrət! Fəngi, qundağından yox, qayışından tut. Bildin? Aydındır. Attımla! Üç, bir, iki, bir, iki, bir! Matros! Ters matros! Aa, bana da düşürdün! Viktor, seninledir. Ha, Timur! Viktor! Atam göndereyim. Ala! Ben gittim! Sağ ol! Səhər açılmamış nəşvən kimi sən? Hələ duxan bağlıdır. Bu saat mən sənə göstərərəm. Görərsən, hara gözünü zilləyib baxırsan. Al! Axşı! Əlbəttə tanıdım. Siz mənim çəkməmi sarımısınız. Təzədir? Təzədir. Matrosudum.
saldat olmuşam. Gede şaraba konak ol. Sağ ol. Bize böyle yerlere gelmek adıgan olunur. Gedek, gedek! Hele hiç kes yoktu, gören olmaz, gedek! Dükkan sahibesi de hele yatır. Eyleşin, ben bu deyge. İçin, için. Sizi incidirler. Çok. Burada ağırdır. Ağırdır. Burada kime lazımım? Garip ülkedir. Bir yer burada. Anam, bacım var. Benim hiç kimim yoktu. Burada tamam yalnızım. Adi meyhana hizmetçisiyim. Bufetçi. Heh, ben gedim. Eğer bırakılış verəgəm olsa, ben yine buraya gelebilirim mi? Siz burada yaşayırsınız? He, burada. Pilekan benim otağıma kalkır. Ancak benim yanıma gelmek fikrinde olmayasınız. Eşittiniz? Cenablar, burası güzel restoranmış. Ela! Hey, burada kim var? Hey, burada bir adam var! Budur adam peyda! Cenablar, hoş gelmişsiniz. Bağışlayın biraz seligesizdir, bu sahar. Rosa! Rosa! Oo, ne geçey saldattır. Damanım. Ne cüret edip bura gelmişsen? Benim Ela Hazret icazem var. Marş kazarmaya. Cenab-ı zabitler, bundan sonra siz cezalanmış matrosları bu gözelin kucağında aktarmalı olacaksınız. Kobut, ahmak bir ahmak, özünü yaxşı var. Seni hiç mi kovarım? Sabah akşam 8'de meydandaki derzi dükkanında sizi gözlüyorlar. Lanete gelmiş dayanmak bilmir. Ya şimdi nece edeyim? Üç senkiler de bir şey değil. Bu saat. Ha Grisha, yaxşı ki gelip çıktın. Viktor şehre gitmek istiyor. Ancak ayakkabıları yırtığıdır. Şehre. Belki sen özün içini bir saatliğe veresen. Muhabbet meselesidir. Muhabbet meselesi? Bel. İnanmırsız. Alın. Thank you.
Diyesen dalımca gelen var. Narahat olma, bizim bile konaklarımız çok olur. Hay oğlum, tez bunun ütüyle kurusun. Uşaklar daha bana inanmırlar. Değirler burada bizi kim yad edecek? Yok, hiç öyle şey olar mı? Bakı Gizli Teşkilatı sizin bura gelişinizi yerli hükümetten daha kabah bilirdi. Usta, o kitabı bana getir. Musa! Bu Lenin'in teze kitabıdır. Yoldaşlarınızı da tanışayın. Sosyal demokratiyanın iki taktikası. Bu yakınlarda teze bir kitap da alacaksınız. Bu hansıdır? Fəhlə sınıfının agrar meselesinin nəzərdən keçirilməsi. Bakıda təzə nə var? Həm böyük siyasi hadisə 7. ordu batareyasının Bakıdan çıxarılmasıdır. Qiyam ediblər? Yox, başqa şeydir. Fəhlələrlə qardaş olmuşlar. Burada Laqadəkdəki hərbi hissələrdə də şuluqluqdur. Heyf ki, Əlmərdan silahı azdır da. O kimdir? Buranın meşələrində bir qaçaqdır. Bizə çox lazımlı adamdır. Ona biraz silah və patron vermək lazımdır. Bacararsınız, hə? Bizim batalyon özəyində bir nəfər var, silah ambarına yolu var. Aha. Elə bilirəm, o düzəldər. Biləyini boş tut, yumşaq çal, tələsmə. Tələsmə. Ben sizi anlayırım, Alexander Nikolaevich. Ben size heyranım, Alexander Nikolaevich. Vazifeniz çok ağırdır. Patroslar narahatça mağırdır. Siz ise kah nabazışla, kah da temkinle istediğinize nail olursunuz. Nevazışeyindeki intivanç hele çok var. Burada demir mencene lazımdır. Ondan salamat kurtaran ipek kimi yumuşalacak. Salamat kurtaran? Ele bak da ben size demek istiyordum. Göresen kim salamat kurtaracak? Batpalkovnik, sizden gizletmeyeceğim. Sizin batalyonun buraya gelmesiyle eyalette çok şey değişilmiştir. Budur dünen Kafkas canişinine gönderdiğim mektuptur. İnkılapçılar hükümetin zayıflaması barədə qayda qanunu sakitliyi korumak məqsədilə xüsusilə Zakatala'da keçmiş matroslardan ibarət Lividyanski batalyonunun yerləşdiyini nəzərə alaraq çox ciddi tədbir görmənizi sizdən xahiş edirəm. Bağışlayın, Lebedyanski batalyonunun buna ne dəxli var? Matroslar qadağan edilmiş saatlarda şəhərdə gəzişirlər. Yerli ahaliyle görüşürlər və bəlkə də onlardan gizli ədəbiyyat alırlar. Mənə ilə gəlir ki, Aleksandr Nikolayevich, siz də bu barədə ciddi tədbirlər görürsünüz. Dur görüm, dur görüm. Anamdır. Belə də bazar olar, laf əldən ayaqdan düşdüm. Qazları mətbəqə aparın. Oo, Xavər xanım. Salam mənim əzizim. Belə də bazar olar, burdakıların yediyi qozdur, fındıqdır, göğərtidir. Bir də qoyun əti, ax qoyun ətinlə nə hazırlaya bilərsən, kebab və salam. Bir tikə nə mal əti, nə dana əti tapmasa, mən hələ donuz ətini demirəm. Danişə, sən Xavər xanım incitməmsən ki? Xeyr, anacım, mən həmşəki kimi yaxşı çalmışam. Laf yaxşı, yaxşı uşaqdır, elə deyilmi?
Oh, bak balkonik, sizi gördüğüme çok şadım. Aleksandr Nikolayevich böyle yakışı değil, bizi tamamıyla unutmuşsunuz. Evet, başa düşürüm. İşiniz çoktur, saldatlarınıza təlim keçirsiniz. Doğrudan çok yaraşıklıdırlar. Matros kemiyle ile güzel görünürler ki. Nihayet bizim şehrin küçelerinde nesli kişileri gördük. Onlardan bir hündür boylusunu meyhananın yanında gördüm. Çok güzel idi. Xahiş ederim, pirslenmeyesiz. Bugün katlet olmayacak. Yana da olmayacak. Dört tarafımız Müslümanlardır. Bir tike de donuz eti yoktur. Ancak göğertidir. Ha böyle Xavier hanım. Kalınız bizimle birlikte nahar edersiniz. Teşekkür ederim, beni gözlüyorlar. Yok, sizi bırakmayacağım. Xahiş ederim kalınız. Ben de Xavier hanımla giderim. Siz de? Ben bunu size bağışlamarım Aleksandr Nikolayevic. Buyurun. Buyurun. Kıyamettir. Elə bil təzə tikilib. Mən sizi içeri dəvət edərdim, ancaq... Başa düşürəm, madam. Şagirdləriniz var. Gələn dəfiyə qalsın. Xeyrola Xavier xan? Belə bir xəbər var. Qalada axtarış etməyə hazırlaşırlar. Mehmanxanada Tagiyevi tapa bilmədim. Axtarış? Axtarış. Qulaq asın. Peterburq fəhlələrinin çağırışı. Vətəndaşlar, biz dünən mütləqiyyət hökumətinin vəhşiliyinin şahidi olduq. Yüzlərcə fəhlələrin güllələnməsini gördük, yaralanmış qadınların, körpə uşaqların iniltisini eşitdik. Günahsız fəhlələr küçələrin döşəmələrində al qana bulaşmışdı. Qurquşun güllələri fəhlələrin sinəsinə yönəldən kim idi? Çar, böyük knyazlar, nazirlər, generallar, sarayın köpəklər dəstəsi. Onlar qatildirlər, onlara ölüm. Çar hökumətini devrək, öz hökumətimizi quraq. Uzanın! Rota! Hareket!
Hiçbir şey tapılmadı Cenab-ı Patpolkovnik. Kazarmadan çıkmıştın. Susursan. Eve kayıtmak istemişsen. Seni cezalandırmak lazımdır. On gün hapis. Başı boş. Ben ona yemek getirmişim. Təəssüf ki, qayda qanunu pozmağa ixtiyarım yox. Başkanım! Zabitlər gəlir, çəkil! Dayan! Dayan! Hara soxulursan? Hə, geriyə qayıt! Qayıt geriyə! Tez ol, tez ol! Get, get! Niye oturdun? Gitmirəm. Gedərsən. Gözünün yaşını tökmə. Başa düş, saldat. Romanov mənim ucubatımdan bəlaya düşüb. Müqəssirəm mən. Bırak gedib. Bırak. Bəsdir, hönkürmə. Bıraxa bilmərəm. Yaxşı. Zəmbili çalışaram, ötürüm. Bax, o təpiyə qalx. Oradan onun pəncərəsini görə bilərsən, bildin? Get. Get. Buradan tək özüm gedərəm. Mən qabaqca gedim. O mənə görsə güllə atmayacaq. Tanıyır məni. Qayıt, sağ ol. Ölümdən qorxmursan. Salam, Əlmərdan. Mənim adımı hardan bilirsən? Sənin qardaşını tanıyırdım. O mənə danışmışdı ki, çox sərrast atırsan. Boşa çıxdı. Dayan, dayan.
Sen Neriman olmayasan. Buyur. Əli Mərdan, mən çox tələsirəm. Səninlə vacib bir məsələ haqqında danışmaq istəyirəm. Buyur. Mən sənin qardaşın Əmir Aslanla bir yerdə Mantaşovun zavodunda işləmişik. Bir yerdə həbsdə olmuşuq. O elin yolunda həlak oldu. Elin! Qulaq as, Əlmərdan. Sən çox igid adamsan. Ancaq bir dəstə qaçaqla meşədə gizlənmək sənə yaraşarmı? El mənim nəyimə lazımdır ki, qardaşımın düşmənləri diri gəzirlər. Hə, naçalnikləri öldürmək çətin deyil. Bunun üçün onlarca günahsız adam qurban getməlidir. Sən bunu fikirləşmisən? Kəndliləri, yoxsulları ətrafına toplayıb, sən onları düşmənlərin üstünə qaldırmalısan. Demək asandır, o qədər silahı yerdən tapacağım. Zaqatalıya sürgün edilmiş Rus matrosların içərisində dostlarımız var. Onlar silah verəcəklər. Ruslar bizə silah verəcək? Ay, hay! Verərlər. Bunu mən öhdəmə götürürəm. Amma bir şey mənim xoşuma gəlmir, Əli Mərdan. Nə? Sənin barəndə yaxşı söhbət getmir. Nədir, sözlə adam oxşayırsan. Bəzən sənin adamların yola çıxıb, gəlib gedənləri soyurlar. Dostlarımın üstündən şərətanın axırı... Heç yaxşı olmaz, qonaq. Hə, yaxşı. Bax, bu xalça məni Zaqatalıya gətirən faytonçunundur. Əşi işləmirsiniz, cəhənnəmə işləyin, görə işləyin, gelib zat açıq əriyə deyəcəm, aaa! Acı, ay acı! Acı! Nə var, nə olur? Bu nə səskudur? Axı, belə olmaz, ay acı! Süb tezdən boş-boşuna dayanmışıq. Sən o amballarla danış, yoxsa atları bu saat çəyib aparırıq. Yaxşı. Gəldi. Sənin rəhmətlik atan Qasım kişi mənim dostumudur. Sənin indi olduğun o evi də mənim pullarımla titdirir. Bu əvəzidir ki, fəhlələri mənim üstümə qaldırırsan. Hacı, indi bu sözlərin nə mənas? Allah adama qənim olar. Əgər sən doğrudan da belə rəhmlisənsə, əvvəlcə borclarını qaytar, sonra da hər kiçəyə iki qəpik əlavə elə, sənin malını yükləyək. Yoxsa bu qoz yağış altında qalıb çürüyəcək. Olsun! Mən qiyməti artırıram. Borclarınızı da verərəm. Yaxşı, indi isə durun yükləyin. Durun, tez olun, durun! Arabalar gərək axşama can yevlatda olsun. Hacı, pis olmaz ki, əvvəl borclarını verəsən. Necə? Mənə inanmırsan. Mən boyda hacını yalancı hesab edirsən. Rədd ol burdan! Ona qulaq asmayın. Onun cibləri deyəsən cingildir. Yaxşı, kim işləmək istəyir? Hacı, biz sənə kömək eləməyə hazırıq.
arabaları yükleyen, biz kömək eləməyə hazırım. Mənim kəfənə artıq pulum yoxdur, cəhənnəm olun burdan! Niyə narahat olursunuz, cənab Xeyri? Mən sizə yükləmək üçün adam verirəm. Minnətsiz, təmənnasız. Razısınız? İltifatınız artıq olsun, ağa zabit. Bu bizimkilərə yaxşı dərs olar. Qoy aclarınlar ölsünlər. Hə, necədir cənab? İşlər yolundadır. Bizdən razısan, yox. İltifatınız artıq olsun, ağa zabit. Ancaq qatar saat 6-da yola düşür. Deyinən biraz əldən zirənc olsunlar. Sürüş, sürüş, iləyərlər. Əhsən saldat, bax belə. Gözünə dönün, belə ha, belə. Səni, saldat, saldat. Biz burada ac oturmuşuz, siz ağaya kömək edirsiniz. Rus, sən nə qəyirsən? Biz acından ölürük, sən ağaya kömək edirsən. Nə, nə? İşləmə, sal yerə, sal yerə, işləmə! İşləmə, işləmə, sal yerə. Pogrebnyuk, bilirsən? Burada fəhlələr tətil edirlər, uşaqlara xəbər ver, tələsməsinlər. Başa düşdün? Düşdüm. Nə yayırmısan? Gətir, gətir! Ona görə ki, kisənin böyüküdür, axmaq tapmısan? Demədim, qaldır, tez ol! Yaxşı, ver kürəyimə! Xeyr! Ver gəlsin! Al! Saldatlar bu saat birbirini öldürəcəklər, onları acıqlanın. Cənab Hacı, matroslar dalaşanda gərək yaxına gəlməyəsən. Mən bacarmaram, məni xəşilə döndərərlər. Darıxma, vuruşarlar, dalaşarlar, sonra yenə sakitləşərlər, yükün yerdə qalmaz. Bəs bu biabırçılıq nə vaxt qurtaracaq? Allah bilir nə vaxt. Hələ təzəcə başlayıblar ki. Burada var yoxun əldən gedir, ağa zabit. Siz isə mən boyda kişini məzxəriyə qoyursunuz. Mən sizdən şikayət eləyəcəyim. Ay acı, axı belə olmaz, səhərdən öldürürük. Bir sayədir, boşaldın. Mən sizə göstərərəm ilk uşaqları. Ölkə yiyəsiz deyil. Хлопче долго ждешь, что же, папа, ты не идешь? Другой матросик у крылечка все просит, пришвартуйся к груди, жди, милка. Сам черт нам не рад, вам мой друг и брат, вот за годы грозы, тут поют матросы, развивайся в кустах. Feyzolla, dayan. Qulaq as, sənə vacib sözüm var. Cümə axşamı məscidə gedərsən, tapancaları da götür. Öskürərsən, qaçaq Əlmərdan sənə yaxınlaşacaq, bildin? Yaxşı yadıma düşdü. Bilirsən, Ramanovun vaxtı qurtarır. Ona buraxılış vərəqəsi düzəldərsən. Qadınlar, qadınlar. Necə? Bu qadınların xətrini nə etmək olmaz? Yox, qardaş, burada məsələ daha ciddidir. Getdik. Belə sənə yaraşmır. Bax, belə yaxşıdır. Mən də elə bilirəm. Roza.
Bunu itibarlı bir yerde gizlet. İhtiyatlı ol. Dalınca bizim adamlardan gelecekler. Grişe, pelikanın altından yol var. İki saat yatmağa da koymazlar. Yaxşı, yaxşı! Açıram! Səhər tezdən nə olub belə? Bir ayağın gördədir. Ancaq yenə içkidən əl çəkmirsən. Adını müsəlman qoyub. Qələn altı zad yoxdur. Bağışlayın, sizi tanımadım. Əyləş kızım. Bağışlayın. Bilirsən nəyə gəlmişəm? Grigor Romanovdan sənə salam. Tanıyırsan? Tanıyıram. Bəs siz Rus matrosları ilə çoxdan tanışsınız? Laf nuhayyamınla. Məni çox dərinə keymə. Kitab üçün gəlmişəm. Kitabı otağımda gizlətmişəm. Bu saat. Ali həzrətləri, günahsız insan olmaz. Mənim də günahım az deyildir. Rus soldatları kilsəyə gedirlər, mən isə heç bir dəfə də Allahın evində olmamışam. Oho, bu böyük günahdır. Elədir ki, var Ali həzrətləri, günahdır. Axı bu şəhərdə Tatar məçidi yoxdur. Eytiqadımız birdir, Ali həzrətləri. Allah birdir, Peyğəmbər də birdir. Get Allahının yanına. Təşəkkür edirəm Ali həzrətləri. Rahmanirrahim. Elhamdülillahi rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyake na'budu ve iyyake nesta'in. Ihdinas sıratal müstakim. Sıratal lezina en'amte aleyhim. Gayril mağdubi aleyhim veleddallin. Bismillahirrahmanirrahim. Kul huvallahu ahad. لم يلد ولم يولد ولم يكن له كفوا احد اللهم صل على محمد وعلى محمد ربنا آتنا في الدنيا حسنة وفي الآخرة الحسنة وقنا عذاب النار برحمتك يا ارحم الراحمين بسم الله الرحمن الرحيم مالما دم المردندر Bilirəm, sizin barənizdə çox işləyəcəm. Öz adamlarımızdır, çəkinmə. Əmirən Rəhbul Aləmin, Bismillahü Rəhman. Bunu matroslar sizə göndəriblər. Sağ ol. Fəydə pis olmazdı. O da olacaq. Allah! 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 Bismillahü rəhmanü rəhim. Post nömrə 3. Qalanın qapısını təhvil verdim. Post nömrə 3, qəbul etdim. Postdan addımlar. Geri dön. Atı tut. Size kimi lazımdır? Ben Lagudek garnizonundanım. Gedek.
Yaxşı paruçik. Sizinle bir vızvat soldat göndereceğim. Stefan, öz aramızdır. Ama kapitana yaman dedi ha. Matroslar! Lagadek garnizonunda 5 soldata ölüm cezası veripler. Garnizonun soldatları öz yoldaşlarına güllə atmaq istememişler. Zabit nahak yere gelmiyor. Biz bu haksızlığa yol vermemeliyik. Sözden işe geçmeliyiz. Lagadek'e giden hamim bu vızvottur. Möhkem durun yoldaşlar. Biz onları bırakmayacağız. Her saat 6'ya təyin olunub. Vızvat bugün Lagodakı dolmalıdır. Harakat! Hazır armada! Adımla arş! Kazarmaya! Adımla arş! Vakt gelir. Senden hesablaşarak. Ali Hazretleri, Lagadek garnizonunun saldatları öz yoldaşlarına güllü atmaktan imtina etmişler. Sonra? Siz ise bizim saldatları kardeş kırgınına gönderirsiniz. Sesini kes! Biz buna yol vermeyeceğiz. Hepsinin! İleri! Siz böyle şey eləməyin. Qorxun, anaların lənətindən qorxun. Allah bunu sizə bağışlamaz. Siz qatilsiniz, cəllatsınız. Yoldaşlar, Romanı öldürdüler! Emre tabi olmursuz. Fenç! Çiğne! Yerinde! Attımla! Arş! Bir, iki, bir, iki! Bir, iki, bir, iki, bir, iki! Çılaflar! Boy bütün günü, geceni yerlerinde saysınlar. Barabanlar çalınsın! Bir, iki, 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 bir, iki
Kalk! Posta niye yatırsan ahmak? Bağışlayın Ali Hazretleri! Alexey reisini daha çıkar. Bugün üçüncü defedir. Çok danışma. Dedim ki matrosu bayra çıkar. Getir. Oldu. Tez ol, keç! Keç! Tatar dedi ki onu sizin yanınıza istintak aparın Lale Hazretleri. Matrosun işi bitirdi Lale Hazretleri. Onu ara salmıştınız. En itibarı kamire Lale Hazretleri. Bak buraya. Aç. Oldu. Bu soldata 15 sutka. Praporşiki yanıma. Soldata 15 sutka. Hapse! Geriye! Dön! Koy oturup ağlı başına gelsin. Aç! Во имя Отца и Сына и Святого Духа всех упований мои на Тя возлагаю, Матерь Божия, сохрани мя под кровом Своим. Просвети очи мои, Христе Божий наш, да некогда усну в смерти, да некогда речет враг мой, укрепихся на него. Шестая заповедь закона Божьего гласит: не убий. Этой заповедью запрещается лишение жизни ближнего своего по гневу и ненависти, но в других местах иногда предписывается воевать с другими народами. Thank you.
Ben batalyonun matrosuyum. Patpolkonik öldürmüşüm. Geçin, kapı oradandır. Firkuncu burada olur. Ol, de gelmiş. Usta, el merdana diyersiz ki, silah için yer hazırlasın. Bir de usta, işte gazada bir hadise baş verirse, Alekseyev'i mütlek başıya gönderersiz. Arkayın oğlum. Deyen oğlum. Oğlum, cilovları möhkəmdir. Arkayın oğul, dərzi oğlu olmağına bakma, yaxşı sürür. Hə, gedin bana. Allah amanında. Sağ hoş geldin. Hoş geldin, hoş. Sağ olun. Xatircəm o, Firqunun sağ salamat qaydar. Eğer ben o adamı tanıyıramsa, hiç sübh namazına çıkmayayım. Bəs koca dərzini necə tanıyırsan mı? Elbette tanıyıram. Şəhərdə elə bir adam var ki onu tanımasın. O axırıncı tikəsini de kasıblarla bölən adamdır. O size arxalığı laf pulsuz tikər. Onun xatırına verdim ben furqonumu. Ay Səfi, furqonla nə çək? Heç bir şey olmaz. 3 gündən sonra furqon buradadır. O dedi ki, Tiflisə ev şeylərini gətirməyə gedib. Üç gündən sonra deyirsən. Ev şeylərini gətirmək üçün gedib. Aha. Sən indi get, sonra çağırtdırıram. De get. Uryadnik, yakın gelin. Bakili ev şeyleri yok, silah için gidip. Karadavoyları götürüp, tez furgonu karşılayın. Çalışın ki diri tutasınız, aydındır. Oldu. Anamın gözleri yok.
kaldır bircə gümanı, bircə mənə qalmış gümanı, gidim görməz izanamı, aqallı dağlar bulur, kəs aranı qoy, arabanı kəndə çatsın. Adamda yenə qönək, gözləsinə dönək, gözlər anam, aküylə Mehribanım bozat şəhərim, çox uzaq deyil mənim səfərim, köhnə atlarım bulub kəs aranı qoy, arabanı kəndə çatsın. Odur mənim furqonum! Atlanın! Silah üçün yer hazırdır. Amma furqon gəlib çıxmadı. Gələcək, mütləq gələcək. Odur, furqon gəlir, siz olun, hazırlaşın. Nəriman dayı, gəlirlər. Sən yerində sakit otur. Dağlarda olacak, bəli. Arxayın olun. Oldu. Ne olur? Cənab polkovnik, matroslar çıkmak istemirler. Matros paltarlarını, papaklarını istiyorlar. Verin. Thank you.
Al oğlum. Al.